Tamaşaçılar adından alkışlayırız sizi Nimettin müəllim. Hoş geldiniz, sefa getirdiniz. Görməyimizə çok çok şadıq. Siz həmişə bizim proqramımıza gələndə inanın. Sonra nə vaxt ki, nə vaxta qədər ki sizin gəlmək o vaxtınız var abi. O təsiratdan biz ayrıla bilmirik. Çok sağ olun. Teşekkür ederim. Çok sağ olun. Hoş geldiniz. Dün ekran karşısında oturan tamaşaçıların sabahı xeyir deyirəm. Çok sağ olun. Var olun. Sabahlarınız xeyir olsun. Sizlere teşekkür ederim ki mənə dəvət etmişsiniz. Səhər-səhər insanlar. Elə biz də, tamaşaçılarımız da həmişə sizi görmək arzusundayıq. Nimettin müəllim, buyurun əyləşin zəhmət olmasa. Nimettin müəllimlə söhbətimdə əziz tamaşaçılar söyləyir ki, mən hər gün səhər tezdən mütləq sürətdə bir neçə kilometr yürüməliyəm, qaçmalıyam. Əhval ruhumun gözəl olması üçün, sağlamlığımın keşiyində dayanmağım üçün. Amma bilmirəm indi fəsil dəyişkənliyindən irəli gəlir, yoxsa qripdaşlan insanlarla ünsiyyətdə olduğunuza görə bir balaca xəstələnmişsiniz Nimettin müəllim. Allah şəfa versin, şəhə, keçmiş şəhə olsun. Bilirəm, o elə bir xəstəlikdir, adam çox narahat olur, diskomfort hissi yaşayır. Nimettin müəllim, ümumiyyətlə, bax, qripə yoluxmamaq üçün elə bir vasitələr bilirsinizmi ki, qarşısını alasınız? Dərmanlar zatlar var. Dərmanlar və Türkiyə çarı yoluyla. Amma Türkiyə çarı ərişdədir, dədə, baba, kişirsin. Kişisindir onlar, sonu yeməklərdir. Soğanın suyunu buruna sıxmaq, sonra üzü para vermək. Sonra limonlu, ballı qatırsan, bir yekə qaşıq, xorək qaşığı, bir dənə limon sıxırsan, sonra onun qarqara eləyirsən. Qarqara eləyirsən? Oyla, boğazda, olan anginanıza da götürür. Müsbət təsir göstərir. Müsbət təsir göstərir. Bunu Nimettin müəllim dedi, əziz tamaşaçıları, mütləq surətə təcrüb edək keçirim. Nimettin müəllim, deyirsiniz ki, hər gün neçə kilometr qaçırsınız? Hər gün bu, Əkbər müəllim. Bəli. Ağ şəhər, ora deməli sağlamlıq ocağıdır. Ağ şəhərdə, Nimettin müəllimi görməyəcəklər, o şəhərə ista bilərlər. Sağlamlıq ocağıdır. Mənə hər gün vaxtım
öyle vaxt olur ki, aha, olmur da mesela. Her gün ben orada 11 kilometre demeli 2-7 bir tarafdı. 2-7 kaydanda bir taraf 5-4 dəfə. Bu da 11 kilometre başlıyor eli. Alqışlayıram sizin yamətini. Onun 6-sı mən qaçıram. Aha. 5-ini də yeriyirəm, biri addımlarına. Əhsən, əhsən. Nə gözəl niyamətin mənim. Yaxşıdır, çox dedicə. Bir kimdir, oradan mənə də bir pay düşsəydi, əl olar. Onsa maşallah yağışsızam də. Bəs onda niyə xəstələndiniz? Xəstələməyim səbəb olub ki, bu soyuqlar üçəndə mən nazik giymişim. Aa, bak, fikir vermək lazımdır giymə. Mütləq surəti, əziz tamaşaçılar. Qətli soyuq düşün, mən bilmədim. Tərləmişsiniz, soyuqlamışsınız. Keçmiş olsun, keçmiş olsun. Amma bizim söhbətimizə, ünsiyyətimizə heç bir təsir göstərməyəcək. Niyamətdin müəllim, telefonunuza zəng gəlir ha. Bəli. Həmən o nömrəsini bəlli etmədən belə, kimliyindən xəbəriniz olmasa da cavab verirsiniz telefona. Doğrudan. Yəni, yan görəniniz elə adam yoxdur, gedirsiniz, mən tanıram, sən cavab verdi, ya səndən yoxdur. Çox maraqlı bir sualdır bu. Çünki qabaqlar neçə illər bundan özə təzə bu ulduzlar reklam olunanda onların telekrantilləri vardı, telefonlarına cavab verənlər vardı. Amma mənim əzəldəndən olma bunlar, elə özüm cavab vermişəm, qutardı getdim, nə telekrantil, nə xalqın sevgisi var. Sənə zəng edirdi, o baxır ki, sənə necə ünsiyyətlədir, necə danışır, sən onu... Niyamətli müəllim, bax, tanımadığınız adam sizə zəng edir, sizlə ünsiyyət qurur. Üzünü görmədən, bax, səsini eşitməklə onun xarakterini özünüzdə, gözünüzdə canlandıra bilirsiniz. Elə ağzını açıb danışanda... O dəqiqə bəlli edirsiniz, hə? Nə gözəl. Hansı bürcdənsiniz siz? Bürcünüz hansıdır? Mən buğa. Buğa bürcü. Həssas güclərin sırasındasınız siz həqiqətən də. Niyamətin müəllim, ümumiyyətlə, bax, son vaxtlar görürük ki, gənclərimiz daha çox telefona alid olublar da. Bu, WhatsApp-dır, Instagram-dır, Facebook-dır. Gözlərini telefondan çəkmirlər. Necə münasibət göstərsiniz, necə yanaşırsınız onların bax bu tərzinə, bu münasibətlərdə? Bilsən, indiki zaman belədir ki, informasiya toplamaq, əlbəttə bu daha da pasiv olmaq lazım deyil. Zamanla ayaqlaşır. Məsələn, balaca uşaqlar, nəvələrim, mənlə yaxşı bilirlər. Allah sizə də qismət eləsin. Mənlə yaxşı bilirlər. Açır, mən mahnılarımı oxuyur. Bəh, bəh, bəh. Türkiyən sonra Ayxandı, sonra Turandı, bunlar hamısı mənlə yaxşı bilirlər. Əhsən, əhsən. Zamanı uşaqlarımlar da. Ümumiyyətlə, siz demişkən, indiki uşaqlar həqiqətən texnikadan anlayışları həddindən artıq çoxdur. Niyamətli müəllim, hal-hazırda ifanızın sayəsində səsinizlə bizim təşnə ürəklərimizə bir sərinlik gələcək, bir təskinlik vermiş olacaqsınız.
sevgimi söyledim sana. Sen de eşkini gel söyle bana. Eziyet etmez seven sevene. Gel görüşek biz bu hiç baharda. Eziyet etmez seven sevene. Gel görüşek biz. Görmeler değil, sevgi nefesiyle birbiri sevir. Bu rivayeti sevenler bilir. Gel görüşeydiz bu ilbaharda. Kuşların sesi görmeler değil, sevgi nefesiyle birbiri sevir. Bu rivayeti sevenler bilir. Gel görüşeydiz bu ilbaharda. Gel görüşeydiz. Təşəkkür edirik Niyamətli müəllim. Var olun. Niyamətli müəllim xahiş edəcəyik ki, bizim üçün bir gözəl ifa səsləndirəsiniz. Hansı mahnı oxuyacaqsınızsa elə ürəyimizə yax kimi yayılacaq. Bir lirik mahnı olsun, olacaq. Olsun, olsun. Buyurun, gözləri... dinləyirik sizi. Böyük məmuniyyətlə, buyurun. Telli bənə qızının.
istəməsən qanıdı gəl, istəməsən yol, sənin yolun üstdən çıxanlar nə çoğun, bir dəfə demişdim açılmadan qol, inandı bəs niyə sən inanmadın, bir dəfə demişdim açılmadan qol, inandı bəs niyə sən inanmadın. Bu anın yazısı bir qəza qədər, hər nağlan sonunda ümid gətirən, demək bu göz yaşı sənə hədələ bildim günahımı sən inanmadın, demək bu göz yaşım sənə Təşəkkür edirik Niyamətin müəllim. Çox sağ olun, var olun. Ürəyinizə, qəlbinizə görə minnətdarlığımızı bildiririk sizə. Sözləri kimin idi? Telli xanım, Tənək qızı. Telli xanım, musiqisi sizə məxsusdur. Çox gözəl. Amma orada bir söz mənim diqqətimi lap belə cəlb elədi. İstəsən qayıt, istəməsən yox. İstəməsən yox, hə. Çox qəlbə. Sonra orada bir dəfə demişdim, atılmaqdan qorxu. Yəni, dedim o sözü, bəs niyə inanmadın? Niyə inanmadın? Ümumiyyətlə, insanlar heç vaxt düşünmürlər ki, unudula bilərlər. Unudula bilər. Yəni ki, hissiyatdan hər şey pozula bilər. Niyamətdin müəllim, deyirəm, dünya görmüş insansız. Çox-çox insanlarla ünsiyyətdə olmuşsunuz, göz-gözə baxışmışsınız, insanları duymuşsunuz, hiss etmişsiniz. İnsanlar sizə yalan danışanda, ümumiyyətlə, yalancı insanlarla üz-üzə gələndə, siz onların yalanını bilə-bilə o yalanlarını üzünə vurmuşsunuz. Bəli. Vurmuşsunuz, pət eləmişsiniz o insanları. Hansı abuhavanı yaşayırlar, reaksiyaları necə olur? Yalan danışma. O açıq deyilən ki, belədir. Sən yalandan özünə maskalanırsan, pərdələnirsən. Yəni, izdə, olmaz, hə. Dünyasını dəyişdi bu yaxında, o Zita Gita filmində, Zitanın xalası kimi qonaqların qarşısında, gedən kimi, Niyamətdin müəllim. İnsan xarakterini dəyişə bilməz də, biz qənaətə gəlmişik. Yəni, artıq necə formalaşırsa... Baxır ki, cəmiyyətdə necə formalaşırsa. Bəli, istəsə dəyişə bilər. İctimaiyyətdə, cəmiyyətdə. Əfram mühit ona çox təsir göstərir. O mühit ona təsir. Məsəl var, atalar məsəli var. Deyir, yalançının evi yandı, heç kəs inanmadı. Zita Gita filmindən biraz əvvəl söhbət açdım. Həmin filmdə nənəsi Gita'ya, indi o, mən eşitliyimə görə deyir ki, если для торжества надо скрыть правду, то и ложь становится правдой. Yəni,
əgər o yalan kiminsə evini yıxmayacaqsa və o insanları bir araya gətirəcəksə və bərqərar olacaqlarsa, o məqamda yalan danışmağa dəyər Allah xatirinə ki, ara qarışıb bəsə bitməsin. Alo. Alo, sabahınız xeyir olsun. Sabahınız xeyir, bəy, salamlarım hamı. Xoş eşitdik sizi. Çox sağ olun. Bütün tamaşaçıları və Niyaməddin müəllimi görmək mənə çox xoş oldu. Sağ olun. Əkbər bəy, gedəsi yerim var da Allah haqqı ona görə dayandım ki, ürəyimdəki sözlərimi Niyaməddin müəllimə deyim, gedim. Çünki hələ keçən dəfədən Niyaməddin müəllim sizin qonağınız idi. Mən keçən dəfədən deyəsiydim bu sözlərimi. Çox sağ olun. Bu dəfə deyin. Niyaməddin bəyin özündə sevirik, mahnılarında sevirik. Onun bir mahnısı var, dünya şöhrəti qazanmış. Dünya sənin, dünya mənim. Bəli, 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 bəli. Bu mahnını görürsən, sevməyən insan varmı? İndi mən o mahnıya deyirəm ki, dünya sənin, dünya mənim, dünya heç kəsin. Bizə xoşdur dinləyək Niyaməddinin səsin. Bu mahnına həsr edib ürəyinin bir hissəsin. Onun bu mahnısını Ulu Öndər sevirdi. Hətta Niyaməddinə o çox sağ ol deyirdi. Nə gözəl, çox sağ olun. Adınızı bilmədik. Niyaməddin, adım Süreyya xanım. Ay Süreyya xanım, çox sağ olun fikirlərinizə görə. Niyaməddin bəy də xahiş edirəm ki, o mahnını təkrarən oxuyun. Mən də təşəkkürümü bildirirəm sizə, Allah qoysa o mahnını ifə eləyəm. Biz sizi hər gün görsək də efirdə gözlərimiz yorulmaz, hətta gözlərimiz deyilir. Sağ olun Süreyya xanım, çox sağ olun. O şeirə görə də təşəkkürümü bildirirəm, sağ olun. Çox sağ olun, çox sağ olun Süreyya xanım. Dərin təşəkkürümüzü, minnətdarlığımızı bildiririk sizə. Ay Niyaməddin müəllim, deyirlər ki, analar evladlarına daha çox can yandırır nəinki atalar. İndi bir ata olaraq, mən istəyirəm siz bu münasibətə öz fikrinizi bildirəsiniz. Bu nə dərəcədə doğru dürüst bir fikirdir? Yəni, atalar niyə soyuqqanlı olaraq qələmə verilib? Elə ola bilməz. Sözlü deyirlər, anadır da şübhəsiz ki, bəli. Evladı dünyaya gətirib. Amma atalar var ki, anadan da çox istəyir. Bəli. Daha da bütün onun qayğısına qalır. Şəxsən, məsələn, mən balalarım bir xəstələnəndə, ya bir şey olanda mən nə qədər həyəcan keçirirəm. Ya bir problem olanda həyəcan keçirirəm. Və deyir ki, balamsız bir tikən yemərəm. Belə bir boğazdan şey keçməz. Bəli, bəli, bəli. Atalarım misalı deyirsən. Niyaməti müəllim, var, yaxşı atalar var. Övladanız arasında elə birisi varmı ki, məxsus olaraq sizlə məsləhətləşir, sizlə götür-qoy edir? Yaxşıdır, üç evladdır, iki qızdır. Allah var eləsin. Bir oğlandır, sağ olun. Orxandır, Röyədir, Günəldir. Üçü də çox belə oxumuş adamlardır, hamısı təhsil almış adamlardır. Ox kökü üstə bitərdə. Çox mədəniyyətlər də yüksəkdir. Əlbəttə ki, onlar bilir ki, bir ata kimi öz yeri. Bir, həm də ki, bir sənət adamı, Niyaməddin kimi ictimaiyyətdə. Nə gözəl, nə gözəl. Bunları bilirlər. Var olsunlar, var olsunlar. Mənlə nəfəs alırlar. Necə mən onlarla nəfəs alan kimi. O nəvələrimlə nəfəs alan. Məsələn, 5 dənə mənim nəvəm var. Maşallah. Biri Aykandı, biri Turandı, biri Türkandı, biri Nuraydı, biri də İbrahimdir. Allah saxlasın, Allah sizi onları çox görməsin. Amin inşallah. Əziz tamaşaçılar, Niyaməddin müəllimin bu saatda, bax bu dəqiqədə ifasını dinləyəcəyi və bizlə sağollaşacaq. Amma Niyaməddin müəllimin ifasından sonra proqramımız hələ davam edəcək. Niyaməddin müəllim, mən bütün tamaşaçılar adından sizə təşəkkürümü bildirirəm. Mən sizə möhkəm can sağlığı arzulayıram. Heç vaxt xəstələnməyin. Çünki bizim incəsənətimizin, sizin kimi sənətkarlarımıza çox böyük ehtiyacı var. Allah sizi böyüklükdən Təşəkkür edirəm ki, mənə dəvət edirsiniz, tez-tez dəvət edirsiniz. Tamaşaçılarımızın istəyidir, bizim də ürəyimizdən olur. Sizə təşəkkürümü bildirirəm. Çox sağ olun. Sizdəki çox gözəl bir səmimi aparıcı bir insan. Çox sağ olun, Niyaməddin müəllim. Həm sənət adamısınız. Onun özü də bir gözəllik. Çox sağ olun, çox sağ olun, Niyaməddin müəllim. Var olun, ifa səslənsin və böyük məmuniyyətlə dinləyirik.
Sözüm var.